görə də qaynatam mənim. Hello. Bugün mənim ad günümdür. 60 yaşım tamam olur. Gəlim deyir ki, makiyajımı özüm eləyim xala. Mən də deyirəm elə əllərə sağ. Amma bax gəlin, bu da keçən dəfəki də məni parıldadasan ha. Məni yaşıma uyğun sadə bəzər. Bugün əsas parıldamalısan xala, o nədir? Az mən vaxtında parıldamışam. Kommentlərdə yazırlar ki, qaynana qəşəngləşib. Elə mi? Hə. Abi gəlin qaynana mehriban olanda ikisi də gözəlləşir. İkimiz də gözəlləşmişik. Qaynanamın yubileyi olduğu üçün dedik bir dəfə gedək restorana. Xala, indiyənə qədər ən yadda qalan ad günün hansı olub? Ha, olub qızım. 2015-də mənim 50 illiyim idi. Şəhərdə dedi restoranda keçirdək də. Gedəndə hava yaxşı idi. Qayıdanda elə bir yerlə göy birləşdi. Evimə gəlib çıxa bilmədik. Qaldıq şəhərdə. Səhər gəldik ki, xalam qurban. Hər şey ziyanla kombidə partlayıbdı. 1000 manatlıq bizə ziyanla. Ona görə də qaynatam mənim. O vaxtdan kişi mənlə təbrik elədisə, ondan sonra da restoran adı tutmuram. Elə hər il evdə eləyirəm, bu dəfə də çox sağ ol, sən elədin. Hə, üzün havasın gəl. Tərifli sürtüsən oraya, axırda məni döydürəsən. Xala, kipriklərimi də düzəldim qəşəng. Az kiprik var, düzəldəsən. Abaq ne? Bəh, nə qəşəng parıldadı xala. İndi mən sən parıldadacam. Bu arada videoda istifadə etdiyim məhsulları aşağıdan videonun altına yazacağım. Mətni Trend Yolun axtarış bölməsinə yazıb məhsulları oradan əldə edə bilərsiniz. Xala, son olaraq burqana rənginə bax, necə gözəl rozov rəngindədir. Bunu da bir qat üstündən yedim. Rəng gözəldir, amma sən abartdın, gəl. Abartmadım. Nə qəşəng oldu. Həqiqi çox qəşəng oldu. Qaynanamı bəzədim, düzəldim. Artıq hazırdır. Sizcə necə oldu? Xoş təbriklərinizi gözləyirik. Biz də gedirik restorana. Hələlik.